Lubanski tarafından İbrahim Kana şeklinde yaratılmıştır. Ve 1945-ci ilde kütləvi kitabxana kimi 1979-cu ildə mərkəzləşmiş kitabxana sistemi kimi və 2010-cu ildən də avtomatlaşdırılmış kitabxana sistemi kimi fəaliyyət göstərir. Kitabxana sistemini 33 kitabxana birləşdirir. 33 kitabxanadan 28 kənd kitabxana filialıdır, 4 şəhər kitabxanası və 1 mərkəzi kitabxanadır. Bildiyiniz kimi kitabxanamız Cəfər Cabbarlının adını daşıyır. Kitab ruhun qidasıdır. Kitab bilik mənbəyidir. Kitabı sevin, çünki o sizə insanları sevməyi öyrədəcək və fikirlərinizi aydınlaşdırmaqda köməkçi olacaq. Kitablar özünüzə və başqalarına hörmət etməyi öyrədəcəkdir. Kitab aləmdir. Elə bir aləm ki, o aləm səni heç vaxt darıxdırmaz. Kitab möcüzəli bir dünyadır. Elə bir dünya ki, onun möcüzələr səni heyrətə gətirər, səni qanadlandırar, səni yeni-yeni zirvələrə səsləyər. Kitab bitib tükənməyən sərvətdir. Elə bir sərvət ki, onu səndən heç kəs ala bilməz. Kitab ümmandır. Bugün biz sizlərlə bu ümmanı baş vuracağıq. Elə bir ümmana ki, sizlərin hər birinə ondan bir damla düşəcək və bu damla sizi daha güclü və daha mətin edəcək. Oxu bayramı... Əziz kitab həvəskarları, əziz oxucularımız, əziz kitabxana işçiləri, hər birinizin bayramıdır, çox gözəl bir bayramdır. Çox yadda qalan bir mənəli gəlir bayramlardan biri olacaq. Çünki insanın həyatında kitabın rolu danılmazdır. Düzdür, bugün biz elm, texnika nə qədər inkişaf etsə də, biz elmin nailiyyətlərində nə qədər yüksəlsək də, amma yenə biz kitablara borcluyuq. Çünki bənbəy...
kitabı. Birin həkimi edər, birini şair. O dərin bilikli, həm də ki mahir. Xoş sözlər yaraşır kitaba dair. Oxuyun kitabı, bilin kitabı. Deyirəm insanlar, sevin kitabı. Dünyanı kitabla çıx səyahətə. Gəl kitabda olan, bax məharətə. Onunla çatarsan şana, şöhrətə. Oxuyun kitabı, bilin kitabı. Deyirəm insanlar, sevin kitabı. Kitab könüllərə məlhəm olacaq. Onu sevənlərə həmdəm olacaq. Oxuyun kitabı, bilin kitabı. Deyirəm insanlar, sevin kitabı. Qəlbində, köksündə min inci bitirən də o. Hər kəsi insan tək yetirən də o. Oxuyun kitabı, bilin kitabı. Deyirəm insanlar, sevin kitabı. Kitab bu cahanda sözünü deyib, özün təsdiqləyib, sözünü deyib. Bizə dahilərin sözünü deyib. Ellərə zəkasın yayan oldu o. Oxuyun kitabı, bilin kitabı. Deyirəm insanlar, sevin kitabı. İnsanlar, insanlar, sevin kitabı. Sağ olun. Gedən uzun yoldur, keçilən bu yol. Daş körpü vəhdətin, daş xudafəri. Gərəksiz daşların qanaq oldu. Üstündən bir kimsə keçmədi. Min min könül əsrətindən göz dağı oldu. Gəldi başımıza nələr, ay nələr. Duran aparaq bu dərdi, qardaş. Bayramdır. Adicə kitaba həsr olunub, ancaq adi bayram deyil.
O kitab ki, bizi hörmət, izzət, ehtiram, ixlas sahibi edir. O kitab ki, adına and içilir, müqəddəs tutulur. Bu, ən böyük hədiyəmiz kitab olsun. Ən böyük andımız kitabdan olsun. Yalınca dünyanın bu başından o başına getməyi bizə məsləhət görür. Və fikirləşin ki, ən böyük müqəddəs kitabımız belə elmə o qədər böyük qiymət verir. Hətta alimin mürəkkəbini şəhidin qanından belə üstün tutur. Çünki elm işığı bütün qaranlıqları işıqlandırır. Bütün insanları, necə deyirlər, gözəlliyə, ülfətə çağırır. Və daxilərdən biri deyir ki, məndə olan bütün gözəl xüsusiyyətlər üçün mən kitaba qovuşlayam. Elə mən də kitaba qovuşlayam. Hər yerdə söz demək qabiliyyətim olduğu üçün kitaba qovuşlayam.